Yəni ümumi sınağımız, növbəti ümumi sınağımız fonetika, leksika və söz yaradıcılığını əhatə edir. Fonetika, leksika və söz yaradıcılığı əhatə edir. 1-ci sual belədir. Aşağıdakı fikirlərə uyğun düzgün ardıcıllıq hansı sıradadır? Aşağıdakı fikirlərə uyğun düzgün ardıcıllıq hansı sıradadır? Hecanı formalaşdıra bilir. Söhbət nədən gedir? Saytlərdən gedir. Şəkilçinin tərkibindəki saitsəz milli mərcə şəkilçəmizin tərkibində əsas tərkibində əsasən iştirak etmir. Şəkilçinin tərkibində ə, deməli hecanı form formalaşdıra bilən samitdir. Çünki samit rəcanı formalaşdırır, hecanı yaradan saitlərdir. Şəkilçinin tərkibindəki saitsəz milli mərcə şəkilçəsinin tərkibində əsasən iştirak etmir. Milli məşə şəkilsin tərkibində əsasən iştirak edə bilməyən saytlar ö, e və o saytlardır ki, bunlar milli məşə şəkilsin tərkibində, yəni əsasən iştirak etmir. O da günəy üzündədir ki, e şəkilsinin tərkibindəki e sayıti yəni milli məşə şəkilcəyimizin tərkibində iştirak etmir. İstisnalar var, elə günəy özü istisnadır, amma ümumilikdə götürdükdə ə e, a e səite o səitləri milli məşəhəcə həcmlə təşkilmə de iştirak etmişdir. Sözün yazılışı və deyilməsi arasında kəmiyyət fərqi yoxdur. Təəccüblə sözünü də təəccüblə yazıram, necə tələffüz edirəm? Təəccüblə. Belə. Baxın. Necə 2 4 6 8 və 9 hərf var. Necə səslər var? 2 4 6 8 9 də səslər var. 9 hərf var, 9 səs var. Deməli səslər və hərflərin sayı bərabərdir. Kəmet fərqi yoxdur onda. Sözün yazılı dərisi fərqləmdir. Bəli, teatr necə yazısı ilə də deyilir. Ona görə də cavabımız B bəndidir birdə. Eee, çora yəni oposislərdə uyğunsuzluq var. Məsələn götürək, der hecanı formalaşdırır yazıb sait, səfdir. Elə halında ona görə səfdir. C bəndində ona görə səfdir. Məsələn der hecanı D bəndində hecanı formalaşdırır, bəli, sağlamdır. Şəkilçinin tərkibindəki sait səs milli məşər şəkilçilərimizin tərkibində əsasən iştirak edir. Bəli. Ucunsoqda sof şəkilçisidir. Onun tərkibindəki ıı, o səiti də milli məşər şəkilçilərin tərkibində əsasən iştirak etmir. Bu da doğru fikirdir. Sonra üçüncü fikr nədir? Sözün yalçı və dil şarsında kəmat fərqi yoxdur. Görə-gələ var. Təəccüb. Neçə hərftir? 2 4 6 8 hərfi 2 4 6 7 hərfdə Baş necə səsdir? 2 4 6 səsdir. Deməli, kimə fərqi yoxdur? Fikirlə səhvdir, çünki fərq var. Ona görə də D-yə getdi. Sonra E zanı formalaşdır. Samit E bəndində şəkilçinin tərkibindəki sait səsi milli məşəhəti ilə tərkibində əsasən iştirak etmir. Heç burada şəkilçisi olan sözü yoxdur ümumiyyətlə. Ona görə E-yə getdi. Çağımız oldu E bəndi. Sözlərin birinin leksik mənası düzgün göstərilmir sayyar daim bir yerdə qalmayan istənilən yerə daşına bu doğrudur resept dərman xörək hazırlamaq üçün yazılı təlimat bu da doğrudur poliqlot çox dil bilən adam bu da doğrudur fauna hər hansı bir ərazinin bitkilər aləmi bağı müəllimlər bitkilər aləmi floradır flora fauna heyvanlar aləmidir buna görə düzgün göstərilməyən ikidə d b bəndidir sonra d b bəndidir Sonra. Labirint dolanbac, dolaşıq yollar olan tikilidir, doğru. Bir labirintin bir o mənası var, yəni dolanbac, dolaşıq yollar olan tikilib. Bir də labirint əyləncə növüdür. Əyləncə növüdür. Səf olan D bəndə ol. Leksik mənası olmayan sözləri göstərək. Təbii ki, bu rahat sualdır. Məsələn, son, əvvəl sözü yerinə görə leksik mənası ola bilər. Qarşı ona görə bunu götürmürük. Biz leksik mənası olan sözdür. Tərəf yerinə görə leksik mənası olar, leksik mənası olmaz. Tək sözü deyilə, əvvəl də deyə. Yerinə görə bunlar leksik mənası ola da bilər, olmadı bilər. Amma bir sözün leksik mənası var. Sonra gədər yerinə görə leksik mənası olar, yerinə görə olmaz. Məsələn gədər insanın taleyi mənasında olsa, talih. Yədəri, Türklə dəri, qədər. Həmin o. O məndolan deyilsim olur. Deməli, isim onlarında da leksik mənası olur. Sonra yerinə görə leksik mənası olar, yerinə görə olmaz. Məsələn, zərf mövqeyində çıxış etsə leksik mənası olar. Kömək qoşma olanda olmaz. Qanun leksik mənası var, başqa da e, başqa çıxış, qoşma kimi çıxış eləyəndə leksik mənası olmur, amma başqa sifət kimi çıxış eləyəndə leksik mənası olur. Budaq getdi və əlab ötürsə və bunlar isə yalnız köməkçi din səsi kimi çıxış edir, ona görə bu leksik mənası yoxdur. Kimi əvəzi kimi çıxış ediciləksik mənası var, qoşmaçı kimi çıxışı leksik mənası yoxdur. Sarı sifət kimi çıxış edərsə, fel kimi çıxış edərsə leksik mənası var, qoşmaq kimi çıxış edərsə leksik mənası yoxdur. yoxdur. Məktəb sözü leksik mənası var. Doğrusu isə bunun leksik mənası yoxdur. Amma yerinə gördü ola bilər. Deməli, hər hansı bir yerdə dodaqlanan sait səslər iştirak etməyib. Baxın müəllimlər, biz bunların tələffüsün tə, tələffüsün yazmalıyıq. Ümumiyyətlə bizdən saitli səsləri ə, samitlər tə, tapmaq tələb olunsa, biz həmin sözlərin mütləqdir ki, tələffüsün yazıq və tələffüsün əsasını tapaq. Monastery necə tələffüs olunur? Monastery. Dir dodaqlanan sait çıxda getmir. Motor necə tələffüz olunur? Motor. Artıq tələffüzünə baxırıq hamısında. Motorda o dodaqlananı səsi iştirak edir. Motiv necə tələffüz olunur? Motiv. Dedim. Model, model. Madem daha doğrusu. O açıq iştirak etdi. Demə yani burada dodaqlanana yoxdur. Model, model. Orfografiya, arfografiya. Deməli, burada dodaqların sayı iştirak etmir heç birisində. Madem, madel arfografiya. Cəhmimiz B bənd. Daha sözümlərdə u səsi 3 müxtəlif hərflə ifadə olunub. U səsi 3 müxtəlif hərflə ifadə olunub. Deməli, ana oğlunun kitablarını sələyə saldı. U səsi 3 müxtəlif hərflə ifadə olunub. Ana oğlunun kitablarını səliqəyə saldı. Qoyunlar burada U səsi onun özünü ifadə edir. Otlayır necə tələffüz olunacaq? Ot du yur. Fikir versəzsiz? Deməli hamısının axı bir səsdirsə tələffüzünü yazmalı yox? Baxın qoyunlar. Qu yun nar çaməndə cəməndə Çə otlay otdur atlar ad dar səs səsə verib səs səsə verib çiynəydilər çiş ni yer D lər. Deməli, müəllimlər, yadda saxlayın, bu U səsidir, 3 müxtəlif hərflə ifadə olunub. Hərf dirsə yazacağıq. Yar dirsə yazacağıq, səs dirsə tərəfsə. İndi burada qoyunlar sözündə tələsə baxaq. Əvvəlcə qoyunlar sözündəki U səsi U-nun, U hərfinin özü ilə ifadə olunub. Otlayır sözündəki U isə birinci U səsi A hərfinin ifadə olunub. 2-ci U səsi isə ı hərfinin ifadə olunub. Deməli U səsi 3 müxtəlif hərfdən ifadə olunub. U-la, A-la və ı-la ifadə olunub. Deməcəyimiz B bəndi. Sual: Hansı sözün yazılışı səhvdir? Mühüm, düzdür. Müşkül, düzdür. Judo, düzdür. Büro, düzdür. Müdür səhvdir. Çünki nödir formasında olmalıdı. Cavabımız D bəndidir. Sonra hansı sözün yazılışla tələffüz fərqlənmir? A. Baxın müəllimlər. Bulut t kimi, gənc ç kimi, əhəng kö kimi, kitab p kimi. Güc isə necə yazılacaqsa elə də deyiləcək. Səbəblə digər sözdə müəllim güc ç kimi olmayacaq. Baxın yox. Niyə? Əgər sözdə samit sait sabit ardızlılığı varsa onda bilin ki və sözün sonu da b-nla, d-nla, c-nla, bir də c-nla bitərsə, b, d, c, c-nla bitərsə və həmin sonu b, d, c, c-nla bitən sözlərdə sabit sayt sabit hərcilik varsa bilin ki, həmin sondakı b, d, c, c necə yazılacaqsa elə də deyiləcək, fərqlənməyəcək. Yəni elə güc cüz yazsam gücdə deyəcək. Deməli güc sözündə də sonu c ilə bitib və samit say samit arzılıq var. Ona görə gücdə sondakı c necə yazılsa elə də deyiləcək. Ey bənd. Hansı sözün həm kökü, həm başlanmış forması omonim olmaqla yanaşı çox mənalı sözdür? Omonim olmaq nə deməkdir? Çox məna. Məsələn evdar sözünün kökü evdir. Dar leksikdir. Başlanmış forması da evdardır. Ev sözü amonim deyil, evdar da amonim deyil. Ona görə A bəndi getdi. Tutuşmaq sözünün kökü tutdur. Başlanış forması isə tutuşdur. Və sözün kökü tutdur, bir tutmaq, bir də söyüncük tut bir tutmaq, bir də bizinə yediğimiz tut. Yeməli belə çıxır ki, bir meyvə mənasında, gilə meyvə mənasında tut, bir də tutmaq. Deməli amonimdir kökü. Ən zamanda tutuşmaq sözü də amonimdir. Bir tutuşmaq alışıb yanmaq mənasındadırsa, bir də tutuşmaq bir-birinin yaxasından tutmaq o mənadadır. Deməli onun başlanıq forması da amonimdir. Öz kökü də amonimdir, başlanıq forması da. Cavab B bəndidir. Ağ sözü. Kökü ağdır. Ağ kök amonim deyil bunun. Göyər sözündə kökü göyüdür. Bəli. Kökü göy amonimdir. Bir səma mənasında, bir də e, göy rəng mənasında. Amma göyər sözü omonim deyil. Məlumlar başlanıq forması omonim deyil. Qızar sözün kökü ilə qızardı. Birdən deyirsən sözün kökü qızdı. Xeyr, qızdan qızar yaranmaz. Ona görə qızar sözünün kökü qızardı və omonim deyil olar. Biri omonim kimi işlənə bilmir. Baxın. Omonim kimi işlənə bilmir. Nərə sözü var, e nərə sözü. Omonim kimi işlənə bilmir. Çünki omonim deyil ki, şey yazın normaldır bunun. Biri-birdən deyirsən, "Müəllim, biri balıq mıdır?" Biri deyir, "Koroqlunun nərəsi." Baxın, balıq növü və koroqlunun nərəsi hamısı deyil düz süniyə. Çünki balıq növü mənasında nərə, nərə. Biz bildiyimiz e, nərədir və orada sadəcə tələffüz uzanmır. Amma koroqlunun nərəsində nərə. Burada isə əl uzanır. Bir şey deyim, müəllimə. Bu nərə sözünün yazışı eyni oldu. Amma deyilciləri eyni olmadı. Biri nərə, biri nərə. Ay, olmaz. Alın. Baxın, alın sözü var, alın sözü. Amon kimi də işlənə bilmir. Elə A bəndində cavab. Alın sözü amon kimi işlənə bilər. B e, alınmaq mənasında alınmaq. Məsələn, bazardan alma alındı. Onun da biz amonimlər başlanğıc forması əsasında tapırıq. Onun da başlanğıc forması alındı. Bir də insanla alın. Alın. İnsan aldı. Onun da başlanğıc forması alındı. Ona görə bunlar homonimdir. Bağış bir fel, bağışmaq mənasında feldir. Bir də insanın bağış, bağış nə? O da isimdir. Yəni o da homonimdir. Sonra e, görüş bir görüşmək mənasında feldir. Bir də görüş başlan nə? İsimdir. O da fel, yəni homonimdir. Bir fel, bir də isim. Ağrı nədir? Feldir. Bir də ağrı nə? İsimdir. Amə nədir sözü? Amma ümumiyyətlə bilmirəm. Başqa cümlədə təmiz sözün arxai qadı işlənmişdir. Təmiz sözün arxai qadı arı sözüdür. Arı təmizləmir. Aydan arı, sudan durub cavımız cəbə.